Rusiyanın paytaxtı Moskvada isə 2-ci dünya müharibəsində qələbənin 70-ci il dönümünə həsr olunan paradın ikinci məşqi keçirilib. Bu arada Rusiya Müdafiə Nazirliyinin mətbuat xidməti məlumat yayıb, parada hazırlıq məşqində 15 minən çox hərbçi iştirak edib. Mexanikləşdirilmiş dəstənin tərkibində onlarla müasir zirehli texnika yer alıb. Rusiya Müdafiə Nazirliyinin məlumatına görə Qırmızı Meydanda Azərbaycan, Ermənistan, Belarus, Qazaxstan, Qırğızistan, Tacikistan, Hindistan, Mongolistan, Serbiya və Çin hərbçiləri keçid ediblər. Paradın son məşqi isə mayın 7-sində keçiriləcək. Mayın 9-unda Moskvada təşkil olunacaq təntənəli paradda həmçinin Azərbaycan hərbçiləri də iştirak edəcək. Bunun üçün silahlı qüvvələrin hərbi qulluqçularından ibarət bölmə hələ aprelin 25-də Moskvaya yola salınıb.